Ermənilərin Qarabağ ərazisində öz meydlərini axtarması prosesi dayandırılıb. Qarşı tərəf iddia edir ki, axtarış prosesinə Azərbaycan qeyri-müəyyən vaxta dəqiqə dağa qoyub. Erməni mediasına istinadla xəbər veririk ki, qarşı tərəfin bildirdiyinə görə bugün Azərbaycan tərəfi heç bir izahat vermədən nəzarətində olan ərazilərdə axtarışları qadağan edib. Bildirilir ki, atəşkəsdən sonra ilk dəfədir axtarışlar uzun müddətə təxirə salınır. Ermənilər ötən aylar ərzində 1485 meyit yığıblar. Azərbaycanlı ekspertlər isə vəziyyəti belə şərh edir. Stat. Erməni tərəf həmişə olduğu kimi bu dəfə də Azərbaycanı günahlandırmağa cəhd göstərir. Amma Ermənistan və Qarabağdakı separatçı rejim nə minalanmış ərazilərin xəritəsini Azərbaycana təqdim edir, nə də 1-ci Qarabağ müharibəsi zamanı 90-cı illərdə əsir düşmüş, girov götürülmüş və itkin düşmüş vətəndaşlarımızın surağını verir. Bununla da öhdəlikləri köbut şəkildə pozur. Bu yaxınlarda hətta Qarabağ separatçılarının başçısı Araik Arutyunyanla görüşdə 90-cı illərdə itkin düşən 4000-ə yaxın Azərbaycanlı ilə bağlı müzakirələr aparılmışdı. Onların taleyi barədə sorğu-suallar olunmuşdu. Əgər Qarabağ terrorçuları bütün bu sualları cavablandırmaq üçün addımlar atmaq istəmirsə, o halda erməni meydlərinin rahat şəkildə toplanmasına şərait yaratmaq da normal görünmür. Üstəlik, terrorçu rejim 20 fevralda Xankəndində yürüyüş keçirməklə əzəzlə nümayişi cəhdində bulunub və aşkar şəkildə qudurğanlıq edib. Azərbaycan kifayət qədər humanizm nümayiş etdirib. Düşmən qanmırsa, onu öz dili ilə başa salmaq lazımdır. Statın sonu.